Mən sadəcə bir analogi aparmaq istəyirəm. Xatırlayın, görün, ermənilər Ermənistandan Qarabağa hansı sürətlə erməniləri köçürtdülər. Rusiyanın pis məramlıları Qarabağa yerləşən kimi dərhal orada ermənilər üçün yeni evlər tikməyə başladılar. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Milli Şuranın üzvü Gültəkin Hacıbəyli deyib. Hələ də işğaldan azad edilən ərazilərdə Azərbaycan hakimiyyətinin məskunlaşma aparmadığını deyən Gültəkin Hacıbəyli onu da əlavə edib ki, məskunlaşma aparmaq əvəzinə hazırda dövlət tərəfindən Sumqayıtda məcburi köçkünlər üçün yeni yaşayış binası tikilir. Hansı sürətlə? Ruslar, Rus pis məramlıları Qarabağa yerləşən kimi dərhal orada ermənilər üçün yeni evlərin, yeni binaların inşası başladı və binalar təmirli və evlər təmirli, mənzillər təmirli vəziyyətdə, hətta mebellə təchiz olunmuş bir vəziyyətdə, deməli Ermənistandan gələn, yeni gələn və Qarabağa heç bir aidiyyəti olan ermənilərə təhvil verildi. Deməli həmin insanlara iş imkanları yaradıldı, güzəştlər verildi, kreditlər verildi, faizsiz kreditlər verildi, yeni doğulan uşaqlar üçün böyük məbləğdə güzəştlər nəzərdə tutuldu. Məskunlaşma bu cür aparılır. Məskunlaşma ermənilərin Qarabağda həyata keçirdiyi şəkildə, ruslarla birlikdə reallaşdırdığı şəkildə aparılır. Amma Qarabağın, aşağı Qarabağın işğaldan azad olunmuş bölgələrində hələ ki Azərbaycan hakimiyyəti heç bir məskunlaşma aparmayıb, heç bir deməli, ev tikilməyib, heç bir obyekt salınmayıb və bu günlərdə mən eşitdim ki, Sumqayıtda məcburi köçkünlərə yeni yaşayış korpusu tikməyə hazırlaşırlar, layihələndiriblər və səhv etməmsə artıq tikintiyə başlanır. Sumqayıtda, yaxşı biz əgər Qarabağlı qaçqınlar Sumqayıtda yaşamaqda davam edəcəkdilərsə, biz Qarabağı niyə azad etmişik? Niyə 3000 bizim övladımız başını bu torpaq uğrunda qurban verib? Qarabağa, bilirsiniz ki, Qarabağ işğaldan azad olunan kimi dərhal sorğu keçirildi. Sorğular, anonim sorğu keçirdiklərdilər. Çox mənasız və üzr istəyirəm, təhqiramiz bir sorğuydu. Azərbaycan xalqın təhqir etməkdir ki, Qarabağa köçmək istəyirsiniz ya yox. Belə də səbəb göstərdilər ki, kimin Bakıda evi varsa o Qarabağa köçürülməyəcək. Necə olur ki, sizin təkcib Azərbaycanı demirəm, Bakının 15 kəndində villanız olur. Şüvəlanda biri, Mərdəkanda biri, Bilgədə biri, Novxanada biri, Nardaranda biri və s. və ilaxır. Sizin Bakının kəndlərində, 15 kəndində villanız ola bilir, amma bir Azərbaycanlının Bakıda bir iki otaqlı, sınıq salxaq bir mənzili varsa, o ata-baba yurduna qayıtmalı deyil. Bu məqsəd yönlü siyasətdir, çünki o torpaqlar əkin biçin üçün yararlı torpaqlardır. O torpaqlardan istifadə edib əkin biçin işlərini həyata keçirirlər, pul qazanırlar və ona görə də belə deyək də o Qarabağı Azərbaycanlılar üçün Qarabağ Azərbaycanlılar üçün işğaldan azad edilməyib. Qarabağ deməli hakim ailənin oradan pul qazanması üçün faktiki olaraq işğaldan azad edilib. Yəni hər halda görünən bundan ibarət.